Təşrik günləri Zilhiccanın 11-ci, 12-ci və 13-cü günlərdə olur. Və bu günlərdə həcilər cəmarata yönələrək orada daş atırlar. Hər biri 3 dənə sütuna daş atırlar. Hansı ki ona deyirik ki, necə ki İbrahim Əleyhisselamın qissəsində gəlib ki, şeytanı vurmaqla. Və nə vaxt başlanılır? Günəş zenitdən keçdikdə, yəni zöhr namazında. Zöhr namazı vaxtında artıq daş atılır. Və şək yoxdur ki, həcdə olanlar daha yaxşı bilirlər ki, onlar artıq zöhrə az bir müddət qalmış Minadan yönəlirlər cəmarata və orada artıq cəmarata daş atılır. Və cəmarata daş atmanın çox böyük, əzəmətli olan savabları var. Necə ki, onlardan biri gəlir ki, həlak edici günahları silinməsi. Hədisdə gəlir ki, hansı ki Tabarani'də gəlir və Öbəzlərdə gəlir, İbn Ömərdən ki, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, amma qaldı ki, sənin cəmarata daş atmağın hər bir daş atmaqla sənin həlak edici günahlarının silinməsidir. Həlak edici günahların silinməsidir. Bu nəyə göstərir? Göstərir ki, Allahu Ekber deyərək atmaq məhv edici günahları, həlak edici günahları silir. İkinci fəzilətlərdən odur ki, qiyamət günündə nur verəcək hər bir daş. Necə ki, bu hədisdə gəlir ki, bəzilərin hədisdən İbn Abbasdan ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, İzə ramaytəl cəmər kənə ələkə nuran yevmil qiyamə. Cəmaratda hər bir daş atdıqda qiyamət günündə sənin üçün o nur olacaq. Qiyamət günündə sənin üçün nur olacaq. Və üçüncü fəziləti odur ki, Allah subhanahu wa ta'ala sənin üçün qiyamət günündə bunu bir azüqə kimi, böyük bir savab payı kimi saxlayıb. Necə ki, bu Tabarani'nin hədisində gəlir ki, Ubad ibn Samit'dən gəlir ki, Allah Resulü sallallahu aleyhi ve sellem uzun hədisində gəlir ki, cəmaratda attığın daşla haqqında Allah subhanahu teala buyurur ki, فَلَا تَعْلَمَ نَفْسُ مَا أُخْفِيَ لَهُمْ مِنْ قُرَّةِ أَعْيُنٍ جَزَاءً بِمَا كَانُوا يَعْمَلُونَ. Səcdə surəsinin 17-ci ayəsində Allah Resulü sallallahu aleyhi ve sellem oxuyur ki, yəni cəmaratda attığın daşın, yəni ayəni gətirir, ayəni oxuyaraq deyir ki, heç bir nəfs bilmir ki, onun üçün nə gözəl, nə böyük sevinclər onun üçün hazırlanıb. Etdiyi əməllərin qarşılığında, etdiyi əməlin müqabilində etdiyi mükafatlar, hansı ki onun üçün mükafatlar gizli qalır. Şək yoxdur, bu ayə göstərir ki, Allah subhanahu teala onun üçün qiyamət günündə böyük bir mükafatları saxlayıb ki, öz qulunu mükafatlandırsın. Bu da nədir? Cəmaratda daş atmaqla. Birinci cəmaratda, ikinci cəmaratda, üçüncü.